Bir videomuz var, bir videomuz var. Təranə xanımla bağlıdır. Və əlbəttə ki Musa müəllim də yanındadır. Aha, nə? Baxaq. Mən yolumda dağdan aşıb çay oldum. Senden ötürü yay oldum, üşüyürdüm, kışta sana yay oldum. Söyle gönlüm, sen benim için neyledin? Söyle gönlüm, sen benim için neyledin? Həsrətin xanım paltarında ideal. Bu cür parodiyalar, daha çox sizi edirlər parodiyalar, yəni komedi xanada. Bilirsiniz, Mətanət xanım, daha çox bizdən reyting götürürlər ona görə. Sən mənim canım. Allah haqqı. Heç reytingləri yox idi. Allah haqqı. Yo, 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 onların, onların reytingi bizdən sonra daha çox oldu. Elə mi? Daha çox sevildilər. Çünki siz görsəz, onların mənə videolarını nə qədər atıblar, hər gün atırlar ki, bunlara bax. Normal qarşılayırsınız. Sevə-sevə, yoxsa hamda. Bəzi şeylər var ki, Xəyalə xanımı normal qarşılayıram bütün hər halda. Amma Müşfiq biraz nəsə hərdən abardır. Musanı yəni düzgün parodiya etmir əslində. Musa sep vurmur, sep vurub. Mənim sepimi gəlib alıb vurub özdə. Bu sepimi vurub. Musa müəllim, deyə mikrofon verim sizə. Müşfiq yəni, Musa heç vaxta sep vurmayıb həyatda. Amma o sep vurub. Əslində bu obrazdır. Yox, obraz olsa da, obraz olsa da. Əslində Hindistan aktyorlarını. Parodiya etdiyin insanı xəyalə kimi, heç olmasa biraz yarısını yamsılamaq insanda. Musa müəllim, o qıcıq verir sizə bəzən o abartılar, yoxsa necə? Yox, qıcıq vermir. Prosta, necə deyim? Tərin xanım dedi ki, arada mən onu tikanlamışam o Müşfiqi, gedib qulağına da çatıb. Biraz düzgün, biraz yumor eləyərlər adamı. Yəni ki, yamsılamaq olar, anda düzgünlə yamsılasın da. Yəni, biraz çərçivədən çıxırlar, başa düşsən mi? Müşfiq, mən çox istəyirəm Müşfiqi də, yəni Xəyalə xanım da. Anda biraz çərçivədən çıxmasınlar. Aha. O çərçivədən çıxanda biraz xətrimizə dəyir. Yox, xətrimə dəymir. Biraz yüngül sayıq olur, başa düşsən mi? O dingiş olur. Biri var, insan parodiya edir. Xəyalə xanım kimi, biz üçün belə, ay, mən yolunda belə dodaqlarımda edir. Biraz şirin parodiyadır o. Biri var Müşfiq kimi. Mən Müşfiq edirim ki, sən təlxəkli edirsən, parodiya edəmirsən. Acığına gəlsin qoy. Neçə dəfələrlə demişəm. Çünki biz siz necədir? Üzgün parodiya eləndə adama nə olar, ləzəsi deyək. Bir anca arardınız da bura. Duye, duye elə. Burada olmalıdır deyəsən də. Müşfiq. Müşfiqə mən demişəm, həmişə deyirəm ki, Müşfiqə, insan parodiya etməlidir. Zamanında böyüklərimiz də parodiya olunub. Amma hər şey çərçivə daxilində olan da çox gözəl olur. Məsəl üçün, arada bir Musa İspan mahnısı oxumuşdu. Onu başladı, biraz parodiya etmirdi o. Bilirsən, bir növ ələ salmaq kimi keçir. Mən ona ismarcımı göndərdim. O təlxəhlik deməkdir, o düşüklük deməkdir. O yüngüllük deməkdir. Heç üzdə də gəlməkdir. Allah rəhmət eləsin. Bir dəqiqə özür istəyirəm. Allah cəm-cəm qəni-qəni rəhmət eləsin. Bizim gözəl yumor aktyorlarımız olub. Yəni, Siyavuş Aslanımız olub bizim, dəyəri sənətkarımız, Yaşar Nurimiz olub, Arif Quliyevimiz olub. Bunlar hamısı obraza da giriblər, hansısa kimi də yamsılayıblarsa da, ancaq yerində yamsılayıblar, gözəl çərçivədən çıxmayıblar. Ancaq bunlar, valla, bir təlxəkliyi çıxır. Görürsən, xəyaliyə mən deyirəm ki, elə. Təşəkkür edirəm hər birinizə. Arada bir, arada Amamiya mahnı oxumuşdu, İspan mahnısı. Müşfiq bizim ürəyimizdir. İspanyadan getdilər, o Gypsy King-i getdilər Azərbaycan. İkimiz də danışırıq. Mən amma inciməzdim. Yaxşı ki, ikimiz.